Təbib Hər Evdə aksiyası çərçivəsində 6000-ə yaxın uşaq peyvənd olunub. Bu ilin aprel-iyun ayı ərzində ilkin mərhələ olaraq Zaqatala, Şəki, Ağdaş və Cəlilabad rayonu üzrə 5912 uşaq peyvənd olunub. Aksiyada həkim pediatr, həkim terapevt və tibb bacılardan ibarət hər rayon üzrə 20-yə yaxın briqada olmaqla ümumilikdə 83 briqada xidmətə cəlb olunub. Bu müddət ərzində 67 yaşayış məntəqəsində 7434 nəfər səyyar tibbi xidmətlə əhatə olunub. Uşaqların peyvənd təqviminə uyğun olaraq peyvəndlənmə əhatəsinin artırılması, ucqar kəndlərdə səyyar səhiyyə xidmətinin təşkili istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində 323 yaşayış məntəqəsi əhatə olunmaqla 177 məntəqədə vaksinasiya işi təşkil edilib.